Xoş gördük dəyərli dostlar, hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərində mərkəzə yaxın bir ərazidə 4 daş kürsüdə 2 otaqlı, kupçalı həyət evi satışa çıxarılıb. Bura Xudmanı həyətidir. Evimizin kürsüsü 4 daşdır. Ev yaşayışlı evdir. Hazırda satışa çıxarılıb. Buradan keçək. Bu hissəsi zal hissəsidir evimizin. Pəncərəsi öz həyətinə baxır. Bura yataq otağıdır. Bax belə bir yataq otağıdır. Burada da onun mətbəxidir. Bax belə bir geniş mətbəxi var. Sanitar qovşağını da göstərdim. Xırdalan şəhərində Texnikumdan aşağı küçədə yerləşir. Burada sanitar qovşağıdır. Qiymət 55 min manat. Kupçalı 55 min manata. Kanalımıza abunə olun, videonu bəyənin. Sağ olun, minnətdaram.